Bununla əlaqədar Təhsil Nazirliyi tərəfindən yeni qaydalar təsdiq edilib. Bu qaydalara əsasən vaxtının əvvəl birinci sinifə qəbul həmin il sentyabrın 16-sından dekabrın 31-nə də 6 yaşı tamam olan xüsusi istedadlı uşaqlara şamil ediləcək. Avqustun 20-sindən sentyabrın 10-una dək olan müddətdə həmin uşaqlarla müsahibələr aparılacaq. Müsahibə deməli 4-5 sualdan ibarət olmalıdır. 5 ballıq sisteminə bunların biliyi qiymətləndiriləcək. 15 bal və ondan yuxarı bal toplayanlar deməli müsabiqədən keçmiş hesab olunur və birinci sinifə qəbul olunacaq. İstedadlı uşaqların seçim hüququ yerli təhsil şöbələrinə verilmiş və bu məqsədlə yüksək ixtisaslı və təcrübəli mütəxəssislərdən ibarət komissiyaların yaradılması tapşırılıb. Lənkəran rayon təhsil şöbəsinin müdür müavini Güloğlan Bağrov bildirdi ki, onlar artıq komissiyanın üzvlərini müəyyənləşdiriblər. 7 nəfərdən ibarət Təhsil Şöbəsinin müdürü Şahinə xanım Əhmədovanın rəhbərliyi altında komissiya yaradılıb. Bura deməli güclü fən müəllimləri, ibtidai sinif müəllimləri, metodistlər, həkim, psixoloq daxil edilib. Müsahibimiz həmçinin bildirdi ki, bu yeni qəbul qaydası bölgədə yaşayan sakinlər üçün çox əlverişli olacaq. Həm yerlərdə o uşağın müəyyən həyəcanları aradan qalxır, həm maddi cəhətdən valideynlərin yerlərdən, rayonlardan Bakıya getməsi, orada əziyyət çəkmələri bunlar hamısı oradan qalxır və güman edirəm ki, bu Təhsil Nazirliyi tərəfindən atılmış çox müsbət bir addımdır. Günay Əlizadə, Vüsal Yaqubov, Xəbər Xətti.